9 may 1992-ci il. Şuşa şəhəri artıq düşmən tərəfindən işğal olunub. Amma yaxın ərazilərdə döyüşlər davam edir. Şuşanın Nəblər kəndində şiddətli döyüş gedir. Ermənistan ordusu bu istiqamətdə daha çox canlı qüvvə və texnika cəmləşdirmişdi. Azərbaycanlılar isə Mehmanla birlikdə cəmi 32 nəfər idi. Onlar 32 nəfər olub. 32-si də orada şəhid olub. Onların haradasa bir neçə zirehli texnikasını məhv ediblər. Xeyli, 70-80 nəfərə yaxın erməni əskərlərini öldürüblər. İgid oğullarımız son nəfəslərinə qədər qəhrəmanlıqla döyüşdülər. İşğalçıların 70-dən çox əskər və muzlu döyüşçüsünü məhv etsələr də, özləri də döyüş meydanında həlak oldular. Mehman, sən axtarmağa çıxmışam. Yola çıxmışam ki, səni görüm, halından xəbər tutum. Gəzəcəm, axtaracam, yollardan keçəcəm, dağları aşacam, səni tapmağa çalışacam. Səni gördüm deyəndən, sənin xatirəni yaddaşında saxlayandan qoxunu alacam, səsini duyacam, işığını tapacam, səni axtaracam. Göyçə, soydaşlarımızın tarix boyu yaşadığı məkanlardan biri. O vaxt sən də orada yaşayırdın, Mehman. 1972-ci il noyabr ayının 21-də Qəzənfər dayı ilə Tonya xalanın ailəsində gözlərini bu dünyaya açmışsan. İndiki Ermənistan deyilən ərazinin Göyçə mahalının Basarkeçər rayonunun dağlar qoynunda yerləşən Ucqar kəndlərindən birində Can Əhməddə doğulmuşsan. İki bacı və qardaşınla birlikdə 4 uşaqlı bir ailədə böyümüsən. Elə bil dağ dağa sökənmişdi. Basarkeçər rayonu yaxın idi Kəlbəcərə. Kəlbəcərə, isti suya, böyür-böyürə idilər. Bir tərəfdə Göyçə gölünün kənarından ayrı yol gedərdi. O da deməli Gədəbə istiqamətində idi. Göyçə gölünün düz qırağında, kənarında olub, deməli, Martuni, köhnə adı olub onun qaranlıq. Orada olub Kəvər, ermənilər eləmişdi Kamu. Basarkeçərin 36 kəndi var idi. Onun 34-ü sırf Azərbaycan kəndi idi. Bilirəm, hələ uşaq ikən ürəyinə xal düşmüşdü. Atan Qəzənfər dayı dünyadan köçmüşdü. Sən, qardaşın və bacıların sağ hələ körpə idiniz. Ailənin maddi mənəvi yükü təkcə anan Tonya xalanın üzərinə düşmüşdü. Çətin də olsa, ana öz balalarına bir tikə halal çörək yedirdirdi. Bir təhər sizi böyüdüb boya başa çatdırmağa çalışırdı. İstəyi də o idi ki, balaları həyatın enişli yoxuşlu yollarında büdrəməsin. Ailənin, kəndlərinin, mahallarının adını hər zaman uca tutsunlar. Mehman çox belə mehriban, istiqanlı, ürəyi açıq istər ailədə, anasından, bacısından, qardaşından, istər çöldə, qohumdan, qonşu ilə istiqanlı, mehriban, çox gözəl uşaq olubdur. Məsəl üçün, anasının başını çox istəyən idi, yəni çox belə qapalı xasiyyəti vardı, təmkinli idi. Yəni, belə tez hövsələdən çıxan da ölü idi. Biri var, tez reaksiya verəsən, nəyəsə cavab qaytarasan, tez, amma onda elə şey yox idi. Sakit idi. Da çox istəyirdi məni, biraz kiçik bacısı kimi. Biraz cırnadırdı da belə. Yəni, xoş xatirələr də qalıb mehmanım. Məsəl üçün, deyirdi, bunu mənə ver, deyirdim, vermirəm. Belə, birdən deyirdi ki, o mənim yəni deyənə kimi də yadımda da, həmşəyətdə yadımda qalacaqdı. Yəni, tamam, birdən deyərlər ki, məsəl üçün, mehmanı öldürəcək deyəsələr, sən bunu mənə verərsəm, gör çox mən nəyəsə vermək istəmirəm, deyirdim. Hə, o dəqiqə deyirdim, bayaqdan heç cürə razı olmadım, hə, deyirdim, gəldi. Üzümdən öfdü, çıxdı, getdi. Belə bir xatirələr var, yəni yaddaşımdadır həmşəlik. Ən çox da Göyçədə olanda xatırlıyorum, çünki biz orada daha çox bir yerdə olduq. Elə bil, Mehmanın özü də birinci sinif orada gedib.
Elə bil, deməli 8-ci sinifə kimi səhvələrim, 8-9-lu belə. 1979-cu ildə öz kəndinizdə, Can Əhməddə 1-ci sinifə qədəm qoymuşsan. Elobada adla tanınardın, əxlaqınla, davranışınla həmyaşıdlarından fərqlənirdin. Mənim atam tez rəhmətə gedibdi. Elə bil, o məsuliyyəti öz üzərini götürübdü, o məsuliyyəti də hiss eləyibdi qardaşım. Maddi cəhətdən anama dayaq olub, arxa dayaq olub, kömək olub. Böyüdükcə ev işlərində də ailənin ruzisi üçün anana kömək eləyirdin. Ailənin böyük oğlu idin. Atanın missiyasının bir hissəsi sənin çiyinlərinə düşürdü. Yadda qalan ancaq müəyyən yerlərə getmək, dağlara gəzinti belə falan həmişə bizə aparırdılar. Yəni özləri ilə dostları da var idi. Daha da çox bizə maraqlı olan onların velosipedləri idi. Mənim də bir-iki dostum var idi balaca. Bizi götürürdülər özləri ilə. Aparırdılar. Yəni heç bir vaxt bizi incitməzdi ki, olmaz da. Yəni gedirdik, gəzirdik. Bizdə elə bil bizim kəndimizlə Can Əhmədlə Qareyman bizim elə bil ana tərəfimiz ordandır da. Anamgil oralıdır. Həmişə ora gedəndə, uzaq yola gedəndə bizi aparırdılar ora. Ən çox sevdiyimiz işlərdən biri o idi. Çünki onlar bizi aparırdı. Mənlə yaşı da olub, amma məndən bir sınıf aşağı oxuyub. Yəni, uşaqlığımız bir yerdə keçib. 9-cu sinifə kimi bir sinifdə oxuduq. 9-cu sinifdən sonra bu qalmaqallar başladı, qaça-qaç düşdü. Mehman, demək olar ki, rəhmətli, çox belə təsifkeş, çox belə uşağı özünə yığan idi. Bizim sinifdə 27 uşaq idi. Yəni, uşaqlığım belə yadıma gəlir ki, bunu. Futbol oynayırdıq, Mehman hansı komandada oynayırdı, hamımızıq. Biz uşaqlığımız demək olar ki, bir yerdə keçibdi. Həm qonşu olmuşuq, həm də bir evli kimi olmuşuq, bir yerdə böyümüşük. Çox belə ürəkli, qoçaq, vətənpərvər, aliyə sadiq, qohuma sadiq bir oğlan idi. ...1988-ci il, hələ 16 yaşım var idi. Məktəbə gec getdiyin üçün hələ 9-cu sinifdə idin. Məktəbi bitirəcəkdin. Ailənin ruzisini qazanıb, ananın, bacılarının, qardaşının xoşbəxt yaşaması üçün əlindən gələni edəcəkdin. Ancaq imkan vermədilər. Məşirli qonşularımız sizi də dədə-baba yurdunuzdan qovmaq üçün hərəkətə keçmişdilər. Erməni millətçiləri nəinki sizin yaşadığınız, hətta Qarabağ üzərində iddialarını ucadan dilə gətirirdilər. Təhlükə var idi, can təhlükəsi. Bütün mahal yaşadığı torpaqlardan uzaqlaşdırılır, Göyçədən köçməyə məcbur edilir. Bizdə yəni kəndimiz ucqar idi, qıraq idi. Bütün o Göyçənin kəndlərinin hamısı. Biz çox görmürdük də onları ad batmışlar, belə deyim. Gəldilər bütün Göyçə, hamısı bizim kətdən keçdi. Kamazlarla, yəni ki, köç gəldi bizim kətdən keçdi, çox, hamısı demək olar ki. Göyçə mahalında tarixən ermənilər 4 dəfə orada yaşayan azərbaycanlıları deportasiyaya məruz qoyub. 1988-ci ildə Qərbi Azərbaycanın bütün bölgələrindən, o cümlədən aşıqlar, sənət diyarı olan Göyçə mahalından insanlar öz ulu ata-baba torpaqlarını məcburən tərk etdilər. Can Əhməd kəndinin əhalisi də köç karvanına qoşulur. Amma qışın qarın içində, payı piyada, yükünüzü, malqaranızı, canınızı götürüb dağlar aşdınız, meşələr keçdiniz. 1988-ci ildə elə noyabr ayları idi, bu münaqişə düşəndən sonra 87-dən başlamışdı, 88-də
cəmaət çıxmağa başladı. Biz mehmanla hətta kəndin çox adamlarından dəstə-dəstə indi kətdə mal heyvan saxlayırdıq. Bir gecə ilə çıxdıq. Bir 10-15 nəfər cəmləndi, çıxdıq. Gəldik, hətta orada dağlıq bir yer var idi, dərə kimi. Orada mal bütün qara batdı. Biz orada hətta elə ağlaşma bizi tutdu ki, dedik burada qarda boranda qırılacaq. Onda oxuyurdum mən 10-cu sinifdə. 10-cu sinifdə oxuyurduq. Gəldik yarımçı burada. Qaçaqaş düşəndə qış ayında bu mal qaranı Cahamat dağından Azərbaycana gətirirdi. Daşkəsən tərəfə. O vaxt gələndə atam da deyirdi ki, mehman olmasaydı hamımız qara borana düşüb qalacaqdıq. Mehman deyirdi. Halbuki mehman o vaxt 9-cu sinifdə oxuyanda 55-60 yaşında kişilərindən heyvanın adı dağın yolundan Azərbaycana keçirdirdilər. O vaxt elə bir ki, qışda elə meşədə zətdə qalmağında böyük köməkli olub cəhamatı çıxartmışdılar. Ağsaqqallar deyirdi ki, mehman olmasa biz gətirib çıxarda bilməzdi heyvanı. Elə sonra bir təhər o Kalajinədən çıxdıq, meşəyə gəldik. Meşədə üzrə bizi vertolyotlar da Azərbaycan tərəfdən nəzarət edirdilər vertolyotuna. Meşədən gəlindən sonra baxdıq, o qədər qar yoxdur. 3 gün yol gəldik. Gəldik bura Xaçbulağa. Xaçbulaqda da o malı heyvanı üzrə Azərbaycan tərəflərdə ayırmışlar maşınlar. Azərbaycandan üzrə Xaçbulaqdan maşınlarla gəldi üzrə. Bunlar gəldi bu xanlar tərəfə düşdülər. Üzrə hamı ayrıldı da, qaşqın adam, ev yox, eşik yox. İndi bizim qohumlar vardı, biz Qarabağlılar tərəfə gəldik, yerləşdik. Qohum var idi, daimgil orada, nənəmgil orada olurdu. Biz ora yerləşdik, sonra bir-birimizə məlumat tutduq. Mehmangildə gəldik Kolayra, Sərkarın məktəbində qaldılar. Ondan sonra əlaqə yenə bir-birimizə getdik, gəldik. Daşkəsəndə nəhayət ayağınız maşın görür. Oradan artıq bütün mahal pərəmpərən düşür. Hər ailə bir tərəfə dağılır. Biz birinci elə bu Göygöl rayonuna gəlmişdik. Köçümüz elə gəldi bura. Buradan bir-iki gün özdə soyuq bir vaxtıydı yadımdadır. Özdə qar da yağmış. Çox soyuq bir hava idi. Hələ biraz da bir neçə gündə qaldıq buralarda, çölkün bir şeydi, təxmini yadımda da aşağı tərəf. Ondan sonra Sərkara getdik. Yəni Sərkarda orada belə deyək də, bizdən başqa bir 2-3 ailə var idi, onlar da olmazdı. Yəni məhz bizim kənddən, yəni hərə bir tərəfə dağıldı. Həsən 8-ci ildə dekabr ayında Göyçə mahalına qaşqın düşmüşük. İlk dəfə gəlib yerləşmişik indiki Göygöl rayonunda. O vaxtı Xanlar rayonu gedirdi. Ondan sonra Samux rayonunda Sərkar kənd orta məktəbində hər bir ailəyə bir sinif otağı vermişlər. 3 ay orada yaşamışıq. Ondan sonra biz Gəncə şəhərinə köçmüşük. Gəncədə yaşamışıq. Onlar amma orada sonradan bildiyimə görə klub deyilən bir yer var idi Sərkar kəndində. Sonra da orada yaşamağa başladılar onlar. Ondan sonra Göygöl rayonun Hacıməli kəndinə köçdülər. Ailənlə birlikdə Samux rayonunun Sərkar kəndinə yerləşirsiniz. Həqiqətən də yerləşirsiniz. Çünki kənd məktəbinin bir küncündə müvəqqəti məskunlaşırsınız. Mehman, məktəbin son sinifini də burada oxuyursan. Əvvəlki sinif yoldaşlarınsa hərəsi bir tərəfə köçüb, bəzilərini görə biləcəksən. Amma bir çoxunu bir daha görmək imkanın olmayacaq. Azərbaycana gələndən sonra mehmanla görüşə bilməmişəm. Bir müddət təsərrüfat işlərində çalışırsan, ailəni dolandırmağa cəhd edirsən. Azərbaycanda isə xalq hərəkatı başlanmışdı. Sən də yaşadığın, müvəqqəti məskunlaşdığın bölgədə hərəkatın öncüllərindən biri olursan. 18 yaşın yenicə tamam olmuşdu. Sovet ordusunda hərbi xidmət borcunu verməliydin. Çünki hələ Sovet İttifaqı dağılmamışdı. Səni də əsgərliyə yola salırlar.
Rusiyanın Sverdlovsk vilayətinə göndərirlər. Biz Sərkərdə olanda artıq 18 yaşı tamam olanda bunu çağırdılar da. Sovet ordusuna ama getdi. Ora çağırmışdılar Sverdlovskaya. Orada qulluq elədi bir 5-6 ay. Ondan sonra gəldi. Daha bir də qayıtmadı da ora. Sən əsgərlikdə olanda ailən artıq Göygöl rayonunun Hacı Məlik qəsəbəsinə köçmüşdü. Sənin də əsgərliyin çox çəkmir. 6 aya biraz qalmış Azərbaycana qayıdırsan. Biz ondan sonra müharibəyə gedəndən sonra da könüllü gedib ora. Biz artıq gəldik bura, Hacı Məlik qəsəbəsinə. Qarabağda baş verən hadisələr səni bərk narahat edirdi. Burada ailənin yanında qala bilməzdin. Sənin ailən artıq təhlükəsizlikdə idi. Orada, Qarabağda isə minlərlə ailə var idi. Ölümün ağuşunda, bugünü sabahı bəlirsiz olan minlərlə ailə. Sən tanıyırdın, erməni millətçilərini çox yaxşı tanıyırdın. Doğulduğun torpaqdan zorla çıxarıldığın andan qəlbində məkirli düşmənə qarşı nifrət hissi daşıyırdın. Uşaqlığının ən gözəl anlarını keçirdiyin elin obanın niskilini, həsrətini qəlbində yaşadırdın. Düşmənə olan qisasını ancaq döyüş meydanında ala bilərdin, mehman. Qarabağ uğrunda gedən döyüşlərdə Göyçənin sahib seçilən oğulları odlu nöqtələrə, cəbhə bölgələrinə göndərildi. Bunlardan hətta bəlkə də tək Zod kəndindən 100 nəfərə yaxın şəhid oldu bir kətdən. 4 nəfər Basarkeçərinin oğullarından milli qəhrəman adına layiq gördülər. Bunlardan biri Şövqiyar, Nərmanlı kəndindən, biri Etibar Hacıyev, Zod kəndindən, biri Rövşən Yarpızlı kəndindən və biri isə Mehman Sayadov. Onlar hamısı köş və qəm karvanında doğma doğulduqları vətəndən, Ulu Göyçədən, Aşıq Ələsər, Aşıq Ali deməli vətənindən, deməli çətinliklə qışın o qarında boranda ayrılıblar. Ermənilərin o dəhşətini gözlərinlə görürlər. Ona görə də onlardan həmişə qəlblərində, ürəklərində düşmənə qarşı intiqam hissi olur. Fırsat gəziblər ki, bir balaca böyüsünlər, Allah imkan versin ki, onlar əllərinə bir silah alıb o səngərlərdə üz-üzə o düşmənlərinə qarşı deməli onlar nə lazımdır ya mübarizə apasınlar, onlara qarşı bir sözlə intiqamı ala bilsinlər. Nəhayət 1991-ci ildə könüllü olaraq döyüş bölgəsinə getdin. Döyüş yolun Qarabağın gözü olan Şuşadan keçdi. Heç onu həqiqətən də biz bilmirdik. Yəni arada gəlir deyirdi, biz bilmirdik ki, gedib yazılıb. Özü demirdi ki, bizə, yəni biz narahat olmayaq da evdə anasından, yəni anasına, babasına da istəmirdi ki, bildirəm. Qeyrətli oğlu idi. Yəni ki, yəni mümkün deyil ki, kimsə də hansısa bir qüvvə onu tutsaqlayaydı ki, müharibəyə getməsin. 1991-ci il noyabr ayının 5-də könüllü özünü müdafiə batalyonlarından birinə yazılmışdın. Şuşanın Kösalar, Nəblər kəndində vuruşdun. Gənc olmağına baxmayaraq, Şuşa cəbhəsində əfsanəvi qəhrəmanlıqlar göstərdin. Yaralandın da, amma bunu ailəm bilmədi. Heç indi də bilmirlər. Sonra da heç biz elə bildik, bu əsgərlikdə Bakıdadır. Biz onu əsgərlikdə bilirdik. Bir də ki, qonşumuz dedi ki, sizin qardaşınız Şuşadadır, müharibədə, Nəblər kəndində vuruşur, vuruşmadadır. Daha sonra gəldi, bir dəfə evə gəldi, dedik ki, belə-belə, sən əlində avtomatsan. Dedik ki, belə-belə, və sən axı deyirlər müharibədəsən, sən əsgərlikdə Bakıda döyürsən. Dedi, kim deyirsə, yalan deyir. Mən Bakıdayam, orada mən əsgərimi davam eləyirəm. Mən Şuşazad yalan deyirlər. Dedik, sonra da çıxdı, getdi, gəndə biz elə bildik, o Bakıdadır.
Mehmandan xəbər yox idi. Bizim özümüz də bilmirdik ki, mehman Şuşada döyüşür, Şuşadadır. Axırıncı o şəhid olanda bizdən Gəncədə bizdən ayrılıb gedibdi. Gecəni də indi mən onu bilirəm ki, bəlkə onu ailəsi də bilmirdi. Gəlirdi bizlə burada şəhərdə məsələn 2-3 günlük gəzirdi, yenə gedirdi. Hətta həmin günü o axırıncı günü bizdən gedəndə biz də istəyirdik ondan gedək. Ən yaxşı dostu onun ən oğludur, rəhmətə gedib. Biz də hətta istəyirdik ondan birgə gedək döyüş bölgəsinə, Şuşaya. O yəni Şuşa haqqında elə bir söhbətlər eləyirdi. Deyirdi Şuşa alınmaz qaladır. Haradasa aprel-may ayında axırıncı gəlişi oldu. Otduq bir yerdə çörək yedik, getdi. Və ondan sonra yəni görmədik də. Yəni eşitdi ki, yəni ancaq belə olur. İtkin düşdüyünü bildik. Bizə məlumat həmin vaxtlar gəlməmişdi. Biz sonradan soruya bildik. Biz ancaq o itkin düşdüyünü eşitdik. Sonra da ki, artıq döyüşdə nələr olubdu, nədir, nədir onları biz artıq sonra eşitdik. 9 may 1992-ci il. Şuşa şəhəri artıq düşmən tərəfindən işğal olunub. Amma yaxın kəndlərdə döyüşlər davam edir. Şuşanın reliefi, coğrafi yerləşdiyi mövqe elə bir yerdir ki, dağın zirvəsində yerləşir. Şuşanın cənubunda Daşaltı dərəsi yerləşir. Daşaltı kəndi, bədnam qonşularımız orada yaşayırlar. Və Cıdır düzünün ətrafında. Yəni, o Daşaltı dərəsindən sıldırım qayalıqdır. 40 pləkən deyilən bir yer var. Praktiki olaraq orada piyada qalxmağın özü çox böyük çətinlik törədir. Və Şuşa şəhərinin şimal tərəfindən Laçın Xankəndi Ağdam yolu keçir, avtomobil yolu. Yəni, yeganə yoldur ki, avtomobil yolu oradan keçir və bu yollar praktiki olaraq daim nəzarət altında olub. Gorusdan Dağlıq Qarabağa gələn avtomobillər ancaq bu yoldan gedir. Yəni, başqa bir yolu yoxdur. Və bu yol həmişə Azərbaycan Silahlı Qüvvələri nəzarəti altında. Əvvəllər Daxili İşlər Nazirliyinin milis şöbələri nəzarət edirdi, milis əməkdaşları nəzarət edirdi. 1991-ci ildə Daxili İşlər Nazirliyinin sülh təyinatlı milis dəstəsi Xocalı şəhərindən çıxarıldıqdan sonra sentyabr ayında praktiki olaraq Ağdam Laçın, Ağdam Şuşa yolu artıq bizim nəzarətimizdən çıxmışdı. Yəni Azərbaycan ordusu bu yola nəzarət edə bilmirdi. Əlaqə ancaq Qubatlı istiqamətindən, Cəbrayıl, Qubatlı istiqamətin Zəngilan, Qubatlı, Laçın istiqamətindən Şuşaya avtomobil yolu işləyirdi və yaxud da ki, hava yolu ilə vertolyotlarla, yəni helikopterlərlə əlaqə var idi. O da çox təhlükəli idi. Bir neçə, iki dəfə Azərbaycanın əskərlərini daşıyan vertolyotlar orada düşmən qüvvələri tərəfindən vurulmuşdu. Şuşa rayonunun özünün 31 kəndi var və o kəndlər bədnam düşmənlərimizlə yaxın məsafədə olan kəndləridir. Və Nəbilər kəndi həmçinin. 1992-ci ildə artıq Şuşada çoxlu könüllü özünün müdafiə batalyonları yerləşirdi. Milli ordu yeni yaranan Azərbaycanın milli ordusunun hərbi hissələri yerləşirdi. Şuşanın Nəbilər kəndində şiddətli döyüş gedir. Vətənin ağır günündə əlinə silah götürüb Azərbaycanın müxtəlif bölgələrindən gələn, torpaq uğrunda qeyrət çəkən igid oğullarımız düşmənə sarsıdıcı zərbələr vururdu. Amma düşmən hər zamanki kimi həm canlı qüvvə, həm də texniki təchizat baxımından daha üstün idi. Sizsə 32 nəfər. Mehman, səninlə birlikdə cəmi 32 qəhrəman. Düşmən mühasirəsinə düşəndə, çətin məqamda özünüzü itirməyərək strateji mövqe seçdiniz. Düşməni çox sayda itkiyə məruz qoydunuz. Layiqli cavab verdiniz. Ətrafınızda isə 72 düşmən əsgəri və xeyli zirehli texnika sıradan çıxmışdı. Müdafiə Nazirliyinə mən qayıdanda orada Vəliyev qayıtdı, dedi ki,
Onda dedi Nail Kazımovun batalyonunda olubdu. Nail Kazımovun. Onların verdiyi informasiyaya görə onlar 32 nəfər olub. 32-si də orada şəhid olub. Bir dənə Nail Kazımov çıxıb. Həmin komandirləri. Onunla biraz mən söhbət elədim. O da qatil dedi ki, dedin, həmən dedim, Mehman Sayadov Qəzənfəroğlu. Dedi, 72 nəfərə kimi erməni öldürüb. PKP-lam yoxdur bundan. Orada bir sənətlərini götürük, gəldik buraya. Bir nəfər də çıxmıyıbdır. Həmən o batalyondan, mən onların verdiyi informasiyaya görə bir nəfər çıxmıyıb. Bircə demirəm, Nail Kazımov komandirləri salamat çıxıb. Biz indiyənəcən elə bilirdik ki, indiyənəcən yox da doğrusu, yəni bu vaxtlarda elə bilirdik ki, itkin düşübdü və yaxud təsirdə deyil, gələ bilər. Ondan sonra bizə məlumat çatdı ki, yəni məhz elə görüblər ki, cəsədi qalıbdı döyüş meydanında. Yəni, ondan sonra artıq, belə deyək də, daha yolunu gözləmirik. Yəni, çünki ardından da gözləyə bilər də, artıq deyiblər ki, belədir, görənlər olur. Amma mən o görənlərin heç birini görməmişəm açığı. Sayadov Mehman Qəzənfəroğlu, sənə Azərbaycanın milli qəhrəmanı adı verilmişdi. Ən ali titul, amma ölümündən sonra. Axtarıram, indi də axtarıram. Amma rəsmi məlumat belədir ki, bütün cəhdlərə baxmayaraq, sənin nəşini döyüş meydanından çıxarmaq mümkün olmayıb. Ona görə də axtarıram. Naməlum məzarları gəzirəm. Çukurlara, təpələrə baxıram. Bayrağımız dalğalanan hər yerə göz gəzdirirəm. Bütün qazilərdən soruşuram. Axtarıram, axtarıram. Gördüm deyəni axtarıram. Çox belə fəxr edirəm. Bir milli qəhrəman bacısı kimi çox fəxr edirəm. Çox da fəxr elədiyim boyda da qəmlənirəm. Nə qədər fəxr edirəmsə da o boyda da qəm adamı çox boğur. İndi biz həməşə bizim ürəyimizdə, qəlbimizdə odur da, biz bir təsəlli yerimiz yoxdur. Elə bizi həmişə də sıxan, nərahat eləyən odur, gözümüz yoldadır. Fikrində eləcə onu tutursan ki, ay Allah, elə bizdə nəsə yoxdur, nəsə. Çox çətindir. Bizə çox çətindir. Heyf ki, onun adına bugünkü gün nə bir küçə, nə bir məktəb, nə də bir şey yoxdur. Düzdür, milli qəhrəmandır. Ancaq mən də onu istəyərəm ki, bugünkü gün onun adına hansısa bir küçəmi verilə, onun döyüş yolları yaxşı işıqlandırıla, cəmatda, gənclərdə, kitabda, onun haqqında, kitablarda, dəsik kitablarında nəsə görsədilə, belə igidlərimizi, belə milli qəhrəmanlarımızı güclü şəkildə, bugünkü cavanlarımız gələcəkdə marifləndirməkdən ötəri tarixə salınmalıdırlar belə gənclərimiz. Mehman elə oğlan olub.